Zaman dəyərlidir, ancaq nə qədər çalışsaq belə həyatımızın üçdə birini yatmaqla keçiririk. Çünki yuxusuz yaşamaq mümkün deyil. Bütün canlı varlıqlar öz güclərini təzələmək, həyatlarını davam etdirmək üçün istirahətə ehtiyac duyurlar. Yuxudan yaxşı istirahət isə yəqin ki, ola bilər. Yuxu orqanizmin xüsusi fizioloji dövrü olaraq təkrarlanan və dönər bir halıdır. Qalib Əsədov, Şəki Əlillərin Bərpa Mərkəzinin baş həkimi, nevropatoloq. Bütün canlılar yatırlar. Yer üzərində yaşayan bütün canlılar, insanlar, heyvanlar, quşlar, tarakanlar, həşəratlar, ağaclar, bitkilər yatırlar. Yuxu canlıların həyatında o dərəcədə mühümdür ki, hətta təsəvvür eləyin ki, insan ömrünün üçdə birini yuxuda keçirir. Məsələn, 70 yaşlı kişi ömrünün 20 ilini yuxuda keçirir. Yuxuda biz rəhmətə gedən insanları görə bilirik və təmasda da ola bilirik. Bəzən insan yuxuya o qədər aludə olur ki, yuxuda olduğunu unudur və həqiqətən olduğunu zənn edir. Yuxu fizioloji mənada, tibbi mənada beynin, daha doğrusu beyin hüceyrələrinin tormozlanmış vəziyyətidir. Nadir İsmailov, psixiatr. Daha çox komaya bənziyir yuxu, ancaq komada deyil. Yuxu fizioloji bir vəziyyətdir. Yəni, düşüncə tamamilə itir, orqanizmin xarici mühitlə əlaqəsi kəsilir, daxili proseslər, maddələr mübadiləsi, tənəffüs, ürək döyüntüləri avtomatik olaraq öz sabit rejimində fəaliyyət göstərir. Ancaq psixi fəaliyyət dayanır, hərəkət fəaliyyəti dayanır. Əgər insan yuxuda hərəkət edirsə, o spontan, qeyri-adi ya yuxu görmə nəticəsində olan hərəkətlərdir. Əslində, insan yuxuda ola bilməz, heç hərəkət eləməz. İnsanın gününün gözəl və ya pis keçməyi yuxularından da asılıdır. Bəzən gözəl yuxu görürük və o yuxudan heç ayılmaq istəmirik. Yuxudan oyandıqdan sonra isə çox heyfslənirik ki, kaş ki bir az da yatıb o yuxunu görərdik. Və ya kaş ki elə bu yuxu həqiqət olaydı. Çox adamlar var ki, əcaib yuxular görür, qeyri-adi, həyatda olmayan. Məsələn, bir də görsən, biri yuxuda görür ki, dəvə simasındadır. Qanadları var, kosmosa uçur, bu qeyri-mümkün olan işdir. Sonra elə adamlar var, dəhşətli, faciəli mənzərələr görür, vaxtı ilə vəfat eləmiş yaxın adamlarını görür, onlarla təmasda olur. Belə yuxular da çoxdur. Hətta elə də adam var ki, daha çox real yuxular görür. Amma elə yuxularımız da var ki, həyəcanlanırıq, hönkürtü ilə ağlayırıq, kimdənsə gizlənirik. O qədər qorxuruq ki, artıq yuxuda bunun yuxu olduğunu anlayırıq və tez yuxudan ayırmaq istəyirik. Yuxu eyni zamanda insan üçün cəhənnəm və cənnətin də
şahididir. Çünkü biz yuxuda insanın sıxıldığını, tərlədiyini, qışqıraraq yuxudan oyandığını görürük. Vüqar Səmədov, hədis elmləri doktoru, Bakı İslam Universitetinin Zaqatala filialının hədis müəllimi. Eyni zamanda yani gözü kapalı olan insan bu aləmdə necə cəzə bilir? Bu da bizə göstərir ki, insanın ruhu müxtəlif aləmlərdə cəzə bilər. Eyni zamanda insanın ruhu digər bir şəkildə cənnət aləmlərində də, gözəl bağçalarda da gəzir və bunu da biz görürük. Mən yuxulayıram və mənim ruhum mənim bədənimi tərk eləyərək sizlə görüşüb. Və mən yuxuda elə olur sizi görürəm, elə deyil mi? Əgər belədirsə, onda siz də həmin vaxtda yuxuda məni görməlisiniz, elə deyil mi? Çünki mənim ruhum sizlə görüşüb, sizin ruhunuzlə görüşüb də, onda siz də yuxuda məni görməlisiniz. Mən hesab eləyirəm ki, bu belə deyil, çünki yuxuda olarkən insan ürək fəaliyyətdə öz qaydasındadır, başqa orqanların fəaliyyəti də, həzim sistemi çox aktiv fəaliyyətdə olur, yeri gəlmişkən yuxuda olanda, vegetativ sinir sistemi çox aktiv fəaliyyətdə olur insan yatarkən və insanın ruhu, mən fikirləşirəm ki, insan bədənini ancaq ölən zaman tərk edir. Yuxu insanın yatmış halında ikən gördüyü hadisə və vəziyyətə deyilir. Uyku normal günlük konuşma lisanımızda rüya deyə tabir etdiyimiz nəfsimizin vücudumuzdan ayrılması və şu zahiri aləmdəki günlük həyatımızın dışında bərzah aləmində və ya başqa bir aləmdə nəfsimizin real bir həyatı yaşamasıdır. Abdülcabbar Boran, fizik mühəndis. İnsanı yaratan Allah-u Teala'dır. Allah-u Teala Hicr Suresinin 26. ayet-i kerimesinde şu anda işaret ettiğim fizik bedenimizi topraktan yaratmış. Et ve kemikten oluşan iç organlarla mücehez, beyinle kaim, aklın kumandasında çalışan insanın kalıbı, doktorların ihtisas alanı. Ama bu fizik bedenin içerisinde iki vücudumuz daha var. Şem Suresinin 7. ayet-i kerimesinde ve nefsim ve ma sevaha, biz insanı bir nefse dizayn ettik. Secde 9'da ise Allah'ın zatından üfürülen bir ruh var. Rüyayı gören uyku diye tabir ettiğiniz nefsimizdir. Her gece yatağımıza yatar yatmaz başımızın yastığın üzerine koyduğumuz zaman fizik bedenin elektron devir sayısı düşüyor. Fizik beden elektronlardan müteşekkil bir yapıya sahip. Elektron devir sayısı düşüyor. Bir misal vermek gerekirse 100 elektron devir sayısıyla dönen fizik bedenin durumu yatağa geçtiği zaman 100'den 75'e iniyor. Ama buna karşılık fizik beden içerisinde karşıt elektronlardan oluşan nefsimiz elektron devir sayısı yükseliyor. Ve o da 75'e, 50'den 75'e çıkıyor. İkisi eşitlenince normal standartlarda karşıt elektron ve elektron devir sayısı eşitlendiği zaman nefsimiz vücudumuzdan çıkıyor. Akıl nefse kumanda ediyor. Rüya alemini, uykuyu nefsimizle yaşıyoruz. Yuxuda ikən hadisələrin müxtəlifliyi, hətta insanın ağlına gətirmədiyi şeyləri belə yuxuda görməsi çox az nəticəsi olan araşdırmalardandır. O fikir ki, səni o qədər cəlb eləyir, o beyin hüceyrələrində dominant bir nöqtəyə çevrilir. O nöqtə o qədər qıcıq toplayır özündə ki, o gecə yatmır, oyaq vəziyyətdə olur. Yuxu görmə nədir? Müəyyən qrup beyin hüceyrələrinin oyaq vəziyyətdə fəaliyyəti, onların bir-biri ilə spontan, qeyri-müəyyən əlaqəsi. Deyək ki, beynin bir hissəsində, bayaq dediyim yuxu, dəvə həkki olur, o biri yerində kosmos, bu biri yerində qanad. Bizdən asıl olmayaraq o nöqtələr bir-biri ilə birləşəndə dəvənin qanadı əmələ gəlir və o göyə uçur. Və yuxular belə əmələ gəlir. O asılıdır, yuxunun məzmunu beyində olan hansı nöqtədə, hansı informasiyanın fiksə olunmasından asılıdır. Sağ
somnoloji ilə 3 beynəlxalq institut məşğul olur, müəyyən laboratoriyalarda yuxunu tədqiq edirlər. Çox maraqlıdır ki, bu gün bizim yuxu haqqında bildiklərimiz 1000 il bundan qabaq yaşayan insanların bildiklərindən heç də fərqli deyil. Və bu gün Amerikalı alim var, Craig Keller, o deyir ki, biz niyə yatırıq? İnsanlar niyə yatır? Bugünkü müasir biologiyanın qarşısında duran ən mühüm tapbacalardan biridir. Əvvəllər belə güman eləyirlər ki, insanlar yatanda onun ruhu onun bədənini tərk eləyir, başqa dünyalarda dolaşır və ona görə deyirlər, yatan adamı qəfildən oyatmaq olmaz, çünki ruh gəlib yerinə, bədənə daxil olmaya bilər və ölüm, ruhi xəstəlik və s. ola bilər. Yuxularımız bizi təsəvvür etmədiyimiz yerlər apara bilər. Rüya aləmində kişi nəfsə yaşıyorsa, bu nəfs bu fizik aləmdə ola bilir. Məsələn, şu anda bizim fizik aləmimiz nəfs üçün fizik deyil. Rüyada kişi bütün duvarlardan geçə bilir. Rüyada kişi 100 qat apartmandan yerə düşsə zərrə qədər zarar görməz. Rüyada denizin altında boğulmaz. Çünki nəfsə bu fizik aləmin qanunları təsir etmir. Fizik bedenimiz için bu alem fiziktir ama nefsimiz için bu alem fizik değil. Fizik olmadığı için dalga hüviyetinde olan nefs duvarın içinden geçer, her tarafa gidebilir. Yuxu yemek kimi bizim için zaruridir. Ama olabilsin ki az adam bunu anlayır. Çünkü yuxuda insan organizmi gündüz fəallığından sonra bərpa olunur. Elə yuxudayken hüceyrələr dərhal bərpa olunur və bizə lazım olan miqdarda hormonlar ifraz olunur. Nəzəriyyələrdən biri şəkər, glikogen nəzəriyyəsidir ki, insan gün ərzində işləyir, beyin fəaliyyətdə olur və beyində olan şəkər ehtiyatı, glikogen ehtiyatı tükənir və hüceyrələr ac qalır, nəticədə beyində tormozlanma prosesi baş verir və insan yuxlamağa məhkumdur, yuxlamağa məcburdur ki, həmin şəkər ehtiyatı yenidən doğsun. Başqa bir nəzəriyyə var, immun nəzəriyyədir ki, biz bilirik ki, insan yatanda onun immun sistem orqanizmdə xəstəliklərə qarşı müqavimət qabiliyyəti yaradır da, müxtəlif mikroblara qarşı. İnsan yatarkən immun sistem çox güclü fəaliyyətdə olur. İmmun sistemin mərkəzində dayanır böyrək üstü vəzlər və qipo.